Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Bugün sizlərə Şağan ərazisində, Mərdəkan Buzovna yolunun üstündə, Mərdəkan körpüsündən keçəndən sonra Bilgəhə gedən yolun sağ tərəfində. Şağan City yaşayış kompleksinin, yaşayış belə deyim, evlərin, hamı tanır Şağan City'nin, onun yaxınlığında 8 sotun içərisində inşa edilmiş 2 mərtəbə, üstü isə mansard tipli olan, tam təmirli, hovuzla bir yerdə, həyətdə hovuzu da var, sizlərə göstərəcəm, təqdim edəcəm. Mərkəzi yola çox yaxın bir ərazidə yerləşən villanın təqdimatına gəlmişəm sizlər üçün. Bu villanın sizlərə təqdim edəcəm. Bugünkü qiymət isə 550 min manat start qiymətdir. Təcili olaraq satılır. Əgər kim istəyirsə, 4 fəsil yaşamaq üçün nəzərdə tutulmuş bir evdir. Çünki hər tərəfində yola yaxındır, məktəb, yaxınlığında məktəb var. Supermarketlər, oba market var. İndi isə biz hal-hazırda həyətdir. Darvazası var, putla təhciz olunmuş. Çox gözəl, qəşək, möhkəm inşa edilmiş, yığılmış dəmirdən, qalın dəmirdən darvaza. Qolları var, qollarla da putla təhciz olunmuş. Biz hal-hazırda həyətdir. Həyətdə neçə də maşın hissəsiz yerləşər. Küçəsi çox qəşək, enlidir. Dörd tərəfdən kamera sistemləri ilə təhciz olunub, mühafizə olunur. Bura isə bizim qarşısı açıq olan bir söhbətgahdır, terasdır, oturmaq üçün nəzərdə tutulmuş bir ərazidir. Kim istəsə gələcəyinə bunun qabağını tutar, şüşəbənd eləyər və yaxud da qabağın başqa bir şeylərlə tutub bağlı istifadə eləyə bilər. Bura isə həyətdə, həyət üçün nəzərdə tutulmuş bir mətbəx otağıdır, amma heç bir şey yığılmıyıb. Burada isə həyət üçün nəzərdə tutulmuş sanitar qovşağı. Söhbətgahımızın yan tərəfində burada az yaşıllıq ağacları var, hamısı şam ağaclarıdır. Qazon vurulmayıb, vurulmuş da əslində qazon baxımsız olduğu üçün söktülər, təzələdilər, təmizlədilər həyəti. Burada kababxana inşa olunub, çox geniş, böyük bir kababxana, mangalini var. Burada isə yuxarı çıxanda çox geniş, böyük, 5 metrənin 10 metrə olan filtrli hovuz yerləşir. Çox qəşəng, səliqəli. Tam işləy vəziyyətdədir, motorxanasız al, hamısı yerindədir. Sadəcə bugünkü gündə də yenə deyirəm, heç istifadə olunmur. Yayın demək olar ki, mərkəzində istifadə olunmur, evdə qalmırlar, yaşamırlar. Bugünkü gündə amma satış çıxarılıb, satılmalıdır. 550 min manat. Torpağın da kupçası var, evin də kupçası var. 8 sod 570 kvadratdan ibarətdir evin ümumi olaraq yaşayış sahəsi. İndi isə biz keçirik evimizin daxilinə. Evimizin daxili ilə də sizləri tanış edeyim. Buyurun, əziz izləyicilərimiz, keçək evimizin daxilinə. Ayaqqabılarımızı çıxardaq. Tapıçqalarımızı giyinək. Keçək evimizin daxilinə. Evimizin daxilinə keçən kimi geniş, böyük bir dəhliz. Çox geniş, qəşəng bir dəhliz var. Böyük bir dəhliz var. Sol tərəfdə. Çox geniş, böyük bir qonaq otağı. Ev çox möhkəm tikilib, şəxsi evdir. Şəxsi bir tikintiyə malik olan evdir. Bura mətbəx otağıdır. Mətbəxin işıqlarını da yandırın. Bura bizim mətbəx otağımızdır. Mətbəx mebeli hamısı yığılıb, birbaşa hovuza baxır pəncərələr. Ümumi olaraq, bütün olaraq istilik sistemi, kombi sistemidir. Burada televizor var, domofon, Wi-Fi sistemi, hamısı bura çəkilib. Bir dənə bunu buradan sizə göstərmədim. Buradan da qapı var, hansı ki evin ön tərəfində, hovuz tərəfə çıxış. Buradan çıxaq elə. Keçirik. Evimizin birinci mərtəbəsində nə yerləşir? Birinci mərtəbədə qardrob otağı. Birinci mərtəbədə ümumi sanuzel. Tam işləy vəziyyətdə. Bir yataq otağı. Birinci mərtəbədə bir yataq otağı. Mətbəx, bayaq sizlərə göstərmişdim. Mətbəx və qonaq otağı. İndi isə keçirik biz, qalxırıq ikinci mərtəbəyə. Taxtanla yığılmış bir pilləkəni var. Monolit betonla inşa olunub. Hər mərtəbə arası hamısı monolit betondur. Qalınlığa baxaq, baxaq, çox qalın,
Çox geniş, böyük bir, möhkəm inşa edilmiş evdir. Biz qalxdığında ikinci mərtəbə. İkinci mərtəbəyə qalxan kimi yenə dəhliz. Dəhlizin sağ tərəfində ikinci mərtəbənin ümumi sanuzeli. Yataq otağı. Yataq otağının daxilində sanuzel. Burada ikinci mərtəbədə yerləşən ikinci yataq otağı. Bütün yataq otaqları dəyərli izləyicilərimiz çox genişdir, böyükdür. Üçüncü yataq otağı. Buyurun, dördüncü yataq otağı. Və ikinci mərtəbənin eyvanından birbaşa həyətə görüntü, Şağan City görsənir, bir də ki yol. Yol düz yaxınlığımızdadır. Mərkəzi yol, Bilgə, Buzovma yolu. İndi isə qalxaq biz. Bu da bizim mansardımız. Evin düz yuxarısında inşa edilmiş təmirli mansard. Geniş, böyük bir mansarddır. Mansard otağıdır. Mansardın bütöv olaraq eyvanı var. Daxilində bir yataq otağı var və bir ümumi sanuzel var. Evin daxilində 5-6 yataq otağı var, dəyərli izləyicilərimiz. Hər yatağa, hər mərtəbədə sanuzel var. Burada da yataq otağı var. Kim istəsə buraları iş otağı kimi də eləyə bilər. Yataq otağı çox olduğu üçün buranı iş otağı eləyə bilər. Buranı istirahət güşəsi kimi düzəldə bilər. Buradan isə çıxırıq biz eyvana. Of, nə qəşəkdir. Dəyərli izləyicilərimiz, biz hal-hazırda Şağanda, Şağan City-nin yanında, yaxınlığında 8 sotun içərisində inşa edilmiş bir villanın təqdimatını bitirdik. Həyətdən başladım, son olaraq axırıncı mərtəbədə mansardda təqdimatımı bitirirəm. Qiyməti deyirəm, söyləyirəm. Qiymət 550 min manat. Start qiymətdir, başlanğıc qiymətdir. Çox sağ olun bizi izlədiyiniz üçün. Bizi izləməyə davam edin, abunə olmağı, paylaşmağı və bəyənməyi unutmayın.